Azərbaycan arasında 5 iyul tarixinə kimi tətbiq edilən sərtləşdirilmiş karantin rejiminin 2 həftə artırılması nəzərdə tutulur. Bu barədə Nazirlər Kabineti yanında Operativ Qərar Qərhahın brifinqində məlumat verildi. 5 iyul tarixinə qədər Azərbaycan Respublikası ərazisində xüsusi karantin rejimi uzadılmışdır. Və bundan sonrakı dövrdə də 2 həftə ərzində xüsusi karantin rejiminin artırılması barəsində artıq rəylər və fikirlər vardır qarşıdan gələn günlər ərzində daha təfərrüatlı şəkildə ölkə iqtisaimatına, xalqımıza bu barədə görülən, ə, qəbul edilmiş bütün qərarlar barədə məlumat veriləcəkdir. Amma fikr ondan ibarətdir, rəy ondan ibarətdir ki, 2 həftə müddətinə xüsusi karantin rejimi 5 iyul tarixindən etibarən daha da uzadılsın. Qeyd etdiyimiz kimi burada məqsəd koronavirusla qarşı müharibədə vətəndaşlarımızın sağlamlığı, onların təhlükəsizliyinin təmin edilməsidir. Bu günləri sevindirici haldır ki, Azərbaycanda ölüm miqyası o dərəcədə o həddə deyil. Amma təbii ki, heç də hamı bu riskdən tam şəkildə biz xilas olmamışıq. Bu təhlükə hələ də davam etməkdədir. Karantin rejiminin mahiyyəti insanlar arasında təmasların minimuma endirilməsidir. Bu da öz nəticəsini verəcəy deyə Hekmət Haciyev bildirdi. Onun sözlərinə görə bu məsələdə vətəndaşlar və dövlətimiz arasında həmrəyliyin olması da çox vacibdir.